Baş nazir Əli Əsədov xarici dövlətlərin xarici təhsilə aid kvalifikasiyalarının tanınması xidmətləri ilə bağlı digər xidmətlərin siyasi və göstərilən xidmətlərə görə ödəniləcək haqların məbləğinin təsdiq olunması barədə qərar imzalayıb. Qərara əsasən, xarici dövlətlərin xarici ali təhsilə aid kvalifikasiyalarının tanınması üzrə sənədlərin qəbulu və ekspertizanın keçirilməsi üzrə bir xidmətin haqqı 250 manat məbləğində, xarici dövlətlərin xarici təhsilə aid kvalifikasiyalarının tanınması haqqında şəhadətnamənin itirilməsi və ya korlanması ilə bağlı yenidən verilməsi üçün xidmətin haqqı 20 manat məbləğində müəyyən olunub. Kamil Əmirli, Baku TV.